sanki yalvarır, daha incitme gelmeni. Her atışta inildeyir, deyir yaman yordun beni. Gören dinsem dinler mi seni, beni çektirdiğin dağı? Herkese yardımın değdi, İtirmişim solu sağı. Yürek yaman doluymuş, o dindiyce kiçilirim. Onun əzab yollarına gözü yaşlı dikilirim. Bilməzdim ki illər sonra onunla üz-üzə gələrəm. Onun inci simasına baxıb səssiz üzülərəm. Deyir mənə sakit-sakit, səbəb nədir yurdun məni? Mən ki səni yaşadırdım, sən niyə öldürdün məni? Sən niyə öldürdün?